Quldurluq, yəni özgənin əmlakını ələ keçirmə məqsədi ilə hücuma məruz qalmış şəxsin həyatı və ya sağlamlığı üçün təhlükəli zorakılıqla və ya belə zorakılıq tətbiq ediləcəyi hədəsi ilə bağlı olan basqın 15 ilədək müddətə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Salam, axşamınız xeyir qalınan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. 9 qəzada 12 nəfər həyatını itirib. Evinə çağırdığı qonaqları şantaj edən saxlanılıb. Gecə klubunda qadınlar döyülüb. Paytaxtda ölüm hadisəsi baş verib. Gəncədən Bakıya gələn mikroavtobus qəfil tüsləməyə başlayıb. Tüsləmə ölümlə bitib. 47 yaşlı İldırım Bəylərov mikroavtobusla Gəncədən Bakıya sərnişin gətirib. Sərnişinləri Biləcəri dairəsində düşürərkən qəfildən onun nəqliyyat vasitəsinin mühərrik hissəsində tüstüləmə baş verib. Sürücü ətrafdan su tapıb gətirəndə yerə yıxılaraq keçinib. Ətrafdakı insanlar dərhal təcili tibbi yardım xidmətinə müraciət edib. Həkimlər onun artıq ürək tutmasından öldüyünü bildiriblər. Əraziyə Binəqədi rayon polis idarəsinin 6-cı polis şöbəsinin və Binəqədi rayon prokurorluğunun əməkdaşları cəlb olunub. Ölən sürücünün meyiti müayinə olunması üçün məhkəmə tibbi ekspertizası və patoloji anatomiya birliyinə göndərilib. İldırım Bəylərovun ölüm səbəbi ekspertlər tərəfindən araşdırılır. Respublikanın avtomobil yollarında ölümlə nəticələnən 9 yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 12 nəfər ölüb, 4 nəfər isə xəsarət alıb. Binəqədi rayonunun Xoca Həsən qəsəbəsində piyadanın ölümünə səbəb olan yol qəzası baş verib. 51 yaşlı Maqsud Ramazanov yolu keçərkən onu minik avtomobili vurub. Yaralı hadisə yerində dünyasını dəyişib. Piyadanın meyiti məhkəmə tibbi ekspertizası və patoloji anatomiya birliyinin Binəqədi rayon şöbəsinə göndərilib. Faktla bağlı cinayət işi başlanılıb. Piyadaların həyatını təhlükəyə atan amillərdən biri də keçilməz səkilərdir. Paytaxtda səkilərin avtomobil sahibləri tərəfindən zəbt edilməsinə tez-tez rast gəlinir. Bu isə piyadaların yolun hərəkət hissəsinə çıxmasına və onların həyatlarını təhlükəyə atmasına səbəb olur. Avtomobillərin əlindən şəhərdə piyadalara yer tapılmır desə heç də yanılmaraq. Hətta səkilər belə onlar üçün keçilməz olub. Belə hazırda hərəkət etdiyim bu yolda da maşınlar səkidən maksimum yararlanmağa çalışıblar. Nəticədə piyadalar maşın yolu ilə hərəkət edərək həyatını təhlükəyə atmış olurlar. Piyadalardan çox bahalı avtomobilinə dəyər verənlər. Səki bir növ işğal olunub, piyadaların hərəkəti isə qeyri-mümkündür. Özlərinin blokadaya salınmış kimi hiss edirlər. Bütün səki boyunca yastı bardürlərin düzülməsi də gözümüzdən yayınmır. Sanki səkidə maşınların park edilməsinə şərait yaradılıb. Binanın altında qaraj var. Bunlar ödənişlərini eləsinlər. Geçsinlər orada saxlasınlar. 300 minə ev alıblar bunlar. Bunlar 300 manat verib orada maşını saxlaya bilməzlər. Burada hərəkət yoxdur. Elə maşın yolu ilə gedirik, maşın yolu ilə gəlirik. Bunların öz yerləri var, öz parkin elənən yerləri var. Onlar da saxlasınlar da. Cəmaatı yolun tuturlar. Cəmaat gedir maşın yolu ilə. Maşın yolu da təhlükəlidir. Şəhərin bir çox yerlərində analoji vəziyyət hökm sürür. Amma sürücülərə bir növ haqq qazandıranlar da var. Parkın yerləri çox azdır. Onunla əlaqədar hamısı məcburdur ki, maşını səkiyə çıxartsın. Sizin öz maşınınız var? Mənim öz maşınım var. Mən çalışıram ki, eləməyim, belə işləri görməyim də. Mən aparım haradasa qıraq bir yerdə. Tək mənim yolum uzaq olsa, ancaq ki, kiməsə manisilik eləməyim. Bakı Şəhər Dövlət Yol Polisi sürücülərin bu hərəkətini qanun pozuntusu adlandırır və bununla bağlı mübarizə tədbirlərini gücləndirdiyini deyir. Nəzərə almalıdır ki, həmin avtomobilin sahibi özü də avtomobili tərk etdikdən sonra artıq piyadadır. Hər bir vətəndaşımızın yollarda rahat və fasiləsiz hərəkətini təmin etmək məqsədilə dayanma durma tələbləri nəinki yolun hərəkət istiqamətində, həmçinin piyada səkilərində seçilə bilməz. Bu, İnzibati Xətalar Məcəlləsinin 346-cı maddəsinin tələbinin pozulmasıdır və 20 manat məbləğində cərimə nəzərdə tutulan haldır. Mütəxəssislər isə hesab edir ki, bu qanun pozucularını cərimə ilə tərbiyə etmək mümkün deyil. Eyni zamanda düzgün parking siyasəti tətbiq olunmalıdır. Adam var, maşınını saxlayır, deyir 20 manat onun üçün çox ucuz olduğuna görə saxlayır və heç onun vecinə də deyil, o cəza yazılacaq, yazılmayacaq. Yəni, bu qiymətlər bir mənalı şəkildə artmalıdır. Hətta bəzi Avropa ölkələrində səhv eləmirəmsə belə bir ideologiya da var, daha doğrusu belə bir cəza üsulu da var ki, insanın gəlirinə və maşının dəyərinə uyğun cəza tətbiq olunur. Parking qaydasını pozun, hamını cəzalandırmaqdan ibarətdir.
Parking siyasətinin təşkilinə gəlincə Bakı Nəqliyyat Agentliyindən şifahi olaraq bildirildi ki, Bakı şəhərində parklanma yerlərinin idarə olunması, parking siyasətinə dair təkliflər hazırlanaraq Nazirlər Kabinetinə göndərilib. Proses hələ təsdiqini gözləyir. Belə, hələ ki cərimələr var, amma görünən daha nə bələdçi. Gecə klubunda qadınlar döyülüb, klubda yarana mübahisə davaya çevrilib. Əlbəyaxa dava nəticəsində 4 xanım müxtəlif xəsarətlər alıblar. Hadisəni polis araşdırır. Bakıda gecə klubunda dava düşüb, kişi onunla rəqs etməyən qadınları döyüb. Dava baş verən klubun qarşısındayıq, amma hazırda burada heç kim yoxdur. Qapını döysək də açan olmadı. Hadisə Nəsimi rayonu Nizami küçəsində yerləşən klubda baş verib. Daha dəqiq kişi müştərilərdən biri sərxoş olub. O qızlar oturan masaya yaxınlaşıb və onunla rəqs etmələrini istəyib. Qızlar ona etiraz ediblər. Nəticədə tərəflər arasında dava düşüb. Döyülən qızlardan biri xəstəxanaya yerləşdirilib. Üçü isə ambulator müalicəyə buraxılıb. Nəsimi rayonu ərazisində yerləşən gecə klubların birində iki şəxsin arasında münaqişənin baş verməsi ilə bağlı polis orqanında hazırda təhqiqat araşdırması aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Hadisənin dəqiq səbəbləri aparılan araşdırmalardan sonra bəlli olacaq. Sosial şəbəkə vasitəsilə tanış olduğu şəxsləri yaşadığı ünvana çağırıb, sonra onları şantaj etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Fevralın 10-da Xırdalan şəhərində 3 nəfər Bakı şəhər sakini olan bir kişinin video görüntülərini sosial şəbəkədə yayacağı ilə hədələyib, 1350 manatını almaları barədə polisə məlumat daxil olub. Keçirilən əməliyyat tədbirləri ilə əməli törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Bakı və Şabran sakinlərindən ibarət dəstə üzvləri tutulub. Dəstə 3 nəfərdən ibarət olub. Araşdırmalarla onların fevralın 7-sində yaşadıqları evdə bir nəfəri bıçaqla hədələyib, mobil telefonunu 850 manatını Instagram sosial şəbəkəsindəki səhifəsini ələ keçirmələri, yanvarın 15-də isə digər bir şəxsi döyərək 500 manatını və qızıl boyunbağısını quldurluq və hədə qorxu ilə talamaları müəyyən olunub. Faktla bağlı Cinayət Məcəlləsinin quldurluq və hədə qorxu ilə tələb etmə maddələri ilə cinayət işi başlanılıb. Suraxanı rayonunda kuryerin avtomobilindən 6 ədəd son model iPhone markalı mobil telefonun oğurlanması cinayətinin üstü açılıb. Məlum olub ki, təsadüfi oğurluq deyil. Oğurluq xüsusi ssenari ilə həyata keçirilib. Ssenarinin müəllifi yalnız sonluğu düz yazmayıb. Polis əməkdaşları ora düzəlişlər ediblər. Oğru saxlanılıb. Ssenariyə əsasən bahalı telefonları sifariş, sonra onları oğurlamaq olub. Cinayət planına gəlincə, hadisə Suraxanı rayonu Qaraçuxur qəsəbəsində baş verib. Belə ki, Bakıda bir nəfər əvvəlcə mağazalardan birindən onlayn yolla 6 ədəd son model telefon sifariş edib. Dükanda kuryer kimi çalışan şəxs həmin telefonları müştəriyə təhvil vermək üçün təqdim edilən ünvana gəlib. Lakin kuryer telefonla əlaqə saxlayarkən müştəri ona yanlış adres verərək özünün yaşamadığı binaya istiqamətləndirib. Sonra isə Qaraçuxurda bir an qabağına çağırdım. Ona bildirdim ki, yuxarı qalx, telefonların pulunu götür. Telefonların maşında olduğunu gördüm, şüşəsini sındıraraq daşla, maşından telefonları götürərək oradan uzaqlaşdım. Qəsdən özüm yuxarı göndərdim ki, maşın sahibsiz qalsın və telefonları oradan götürüm. Kuryer geriyə qayıdıb avtomobilinə yaxınlaşarkən rastlaşdığı sürpriz barədə polisə məlumat verib. 32-ci polis bölməsinin əməkdaşları ərazini nəzarətə götürüb, müşahidə kameralarına baş keçirib. Həmin şəxs mağazalardan birində oğurladığı telefonları satarkən müşahidə kameralarına düşüb. Əməliyyat axtarış tədbirləri ilə o həbs edilərək istintaqa təhvil verilib. Lakin saxlanılana dək telefonları satıb. Oğurladığım telefonları daha sonra Neftçilər metro stansiyasının yaxınlığında 7200 manata satdım. Həmin şəxsin paytaxt ərazisində analoji cinayətlər törətməsi istisna olunmur. Faktla bağlı araşdırmalar aparılır. Narkotiklərin satışı ilə məşğul olan və qanunsuz olaraq odlu silah saxlayan 3 nəfər saxlanılıb. Nəticədə qanunsuz dövriyyədən 8 kg narkotik vasitə və 1 ədəd Kalaşnikov markalı avtomat silah çıxarılıb. Bundan başqa İran vətəndaşının narkokuryerliyə cəlb etdiyi şəxs də müəyyən edilərək saxlanılıb. Əməliyyat zamanı narkokuryerliyi ilə məşğul olan şəxs saxlanılıb. Onun üzərindən 2 kilograma yaxın heroin aşkar edilib. Məlum olub ki, həmin şəxsi sosial şəbəkələr vasitəsilə tanış olduğu İran vətəndaşı pul müqabilində narkokuryerliyə cəlb edib. Instagram deyilən sosial şəbəkədən bir İran vətəndaşı yazıb ki, bəs narkotik vasitə vardır, ata bilərəm. Kakos adlanan maddə. Satıb mənə verərsən bunu. Mənə şəkil atdı, yaxınlaşdım ora, mənə tutdular.
Sabunçu rayon polis idarəsinin əməkdaşları həmçinin digər rayon sakininin yaşadığı evdən 2 kilograma yaxın heroin, marihuana, Kalaşnikov markalı avtomat, 11 ədəd patron və həmin silaha aid patron darağı aşkar ediblər. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Ötən gün ərzində törədilmiş 128 cinayətin üstü polis əməkdaşları tərəfindən isti izlərlə açılıb. Axtarışda olduğuna görə 73 nəfər saxlanılaraq aidiyyət üzrə təhvil verilib. Əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 65, silah sursatla bağlı 5 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 115 nəfər saxlanılıb. Abşeron rayonunda narkotik istifadəçiləri onu satanın adını polisə deyiblər. Abşeron rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat nəticəsində zəncirvari olaraq 5 nəfər şübhəli şəxs qismində saxlanılıb. İlk növbədə tutulan 4 nəfər ifadələrində narkotikləri şəxsi istifadələri üçün Xırdalan şəhərində yaşayan bir nəfərdən aldıqlarını bildiriblər. Narkotik istifadəçiyəm. İstifadə etdiyim narkotikdə aqdan almışdım. Mən narkotik istifadəçiyəm. Elədiyim narkotikdə aqil adlı şəxsdən almışam. İstifadə etdiyim narkotikləri aqil adlı şəxsdən alıram. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxs tutularaq istintaqa təhvil verilib. Onun yaşadığı evə baxış zamanı 4 kilograma yaxın heroin, metamfetamin və marihuana aşkar edilib. Faktlarla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar davam etdirilir. Gəncədə kanalizasiya quyularını qapaqsız qoyan şəxs saxlanılıb. Bu yolla varlanacağını hədəfləyən Gəncə sakini polis tərəfindən həbs olunub. O kanalizasiya quyusunun ümumi dəyəri 1050 manat olan qapaqlarını oğurlayarkən iş başında yaxalanıb. İlkin dindirmə zamanı o, həmin qapıları metal qəbulu məntəqələrinə satdığını etiraf edib. Qəbul məntəqəsinin yeri müəyyən edilərək satılan qapaqlar maddi sübut kimi götürülüb. Həmin şəxsin ətrafında aparılan araşdırmalarla onun əvvəllər məhkumluq həyatı yaşadığı da məlum olub. Faktla bağlı Gəncə şəhər baş polis idarəsində araşdırmalar davam etdirilir. Vətəndaşlar niyə evlərini sığortalamaqda maraqlı deyillər? Palçıq vulkanları zəlzələ ocaqlarına necə təsir edir? Zəlzələ bölgəsindən ən son məlumatlarla bağlı hadisə yerində olan əməkdaşımızla canlı bağlantı. İTV Xəbərin 20:00 buraxılışında. Belə, bugünlük bu qədər, biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda saat 19:45-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.